Qəza zolağında baş verənlərə etiraz olaraq Parisdə dinc aksiya keçirmək istəyənlər Fransa polisinin qəzəbinə tuş gəlib. İştirakçılarla yaranmış qarşıdurmada asayiş keşikçiləri vətəndaşlara güc tətbiq edib. Belə ki, nümayişin qarşısını almaq üçün təhlükəsizlik qüvvələri iştirakçılara göz yaşardıcı qaz və dəyənəklərlə hücum edib, qaz bombalarından da istifadə ediblər. Ça veut dire quoi, vous cautionnez ?